Daha iki erməni Azərbaycan tərəfə keçib. Zəngəzurun Tex kəndinin iki sakini təsərrüfat işləri görən zaman Azərbaycan tərəfə keçib. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. İyunun 12-sində traktorla təsərrüfat işləri aparan Tex kəndinin iki sakini azaraq Azərbaycan ərazisinə keçib. Azərbaycan və Ermənistan hərbçiləri, eləcə də Rus sülh məramlılarının arasında aparılan danışıqdan sonra kəndlilər və traktor qaytarılıb deyə məlumatda qeyd olunub.